olsun. Hər halda gördüyünüz kadrlar karşısında şokdasınız ki, Mark xəyalə iş görür. Bəli, mən yaxalandım deyə sən etiraf etməliyəm. Çünki məni iş görən yerdə tutmaq doğrudan da çox çətin məsələdir. Bugün mən mövzumuzu açıqlamazdan öncə başladığım işi tamamlamaq istəyirəm. Meyvə salatı hazırlayıram gördüyünüz kimi. Özüm axşamlar meyvə yeməyə heç üstünlük vermirəm. Lakin səhərlər önəm verirəm. Çünki nə də olsa idmançıyam. Mənim enerji ehtiyacım olur hər zaman. Gündə bəlkə də bir 5 alma yiyirəm. Doğrudan, etiraf etməliyəm. Sevirəm də. Mən üzərinə kəpək əlavə edəcəm. Özüm bunu gündəlik istifadə edirəm öz desertlarımda evdə. Lakin bugün maqa qismət imiş. Mən bu işi çox sevdim. Hər maq başlayanda yemək hazırlayaraq çıxmaq istəyirəm artıq. Hətta hazırda şok bir etiraf etmək istəyirəm ki, anam deyir ki, kaş sən elə kulinar olardın. Doğrudan içdiyim qarşısında özümdə şoka düşmüşdüm ki, bunu mənə anam dedi. Bəli, şaftalı mənim ən çox sevdiyim meyvədir. Lakin çox uzatmaq istəmirəm, çünki davamı olacaq. Ən sonda sizə göstərəcəm mənim bu desertimdən nələr alındı. Hamı səbirsizliklə gözləyir ki, bugün bizim qonağımız kim olacaq. Mən onu qeyd edim ki, bugün meyvələrdən də danışacaq, lakin çox aktual bir mövzuya da toxunacaq. Belə ki, GMO məhsullardan da olduqca geniş məlumat verməyə çalışacaq, lakin ilk qonağımız məncə hər kəsin çox tələb etdiyi qonaqlardan biridir. Qarşılayaq diyetoloq Leyla Zülfüqarova, buyurun. Leyla xanım, xoş gördük sizin Magın studiyasına növbəti dəfə. Zamanın tələbinə uyğun olaraq sizi studiyamızda yenə qonaq etdik. Təbii ki də artıq bilirsiniz ki, bugün meyvələrdən danışacağıq, amma təkcə meyvələrdən yox. Çünki aktual bir mövzuya daha toxunmuşuq, GMO məhsullardan danışacağıq. Amma ilk öncə istəyərdim ki, sizin bir keyfinizi öyrənim. Salam, mən də çox təşəkkürümü bildirirəm. Ümumiyyətlə, keyfim müsbətdir, çünki sizin kimi pozitiv insanı görüncə, əlbəttə ki, müsbət enerji ala bilirəm. Təşəkkür edirik, çox sağ olun. Qarşılığı da bu enerji alımı məsələsi. Amma söhbətdən öncə mən istərdim ki, gənclərə onların xarakterini bəlli edəcək sevdiyi meyvələrdən biraz danışım. Məsələn, mənim ən çox sevdiyim meyvə almadır. Almaya uyğun öz xarakterimi oxuyacağım, amma sizin də bir sevdiyiniz meyvəni oxumaq istərdim. Hansı meyvəni siz sevirsiniz? Ümumiyyətlə, bütün meyvələri sevirəm, çünki ayrı-ayrı oldu, hər biri xüsusi bir maddələr ötürür orqanizmaya, amma mən də almanı sevirəm. Yəni, haradasa eyni gedən bir meyvəniz var. Sizin yaxşı almanı mən çox sevirəm. Aha, deməli, almanı sevənlər məqlub olmağı qəbul edə bilmirsiniz. Həmişə ilk sıralarda olmaq istəyirsiniz. Bu da baş ağrılarına səbəb ola bilir. Bəli, elədir ki, var, çox doğrudur. Doğrudur. Dərin nəfəs alın və bu sözləri təkrarlayın. Həyatın axışı üçün rahatam. Bəli, gəlin istəyirsiniz, bir yerə təkrar edək. Həyatın axışı üçün rahatam. Bəli, çox gözəl, lakin ümid edirəm ki, digər meyvələri sevənlər də var. Onlar üçün bu meyvələrdə oxumaq istəyirəm. Lakin efirimizi sona dək izləyin, çünki digər meyvələri də efirin irəliyən dəqiqələrində sizlərə nəzərinizə çatdıracam. Üzüm və xurmanı da oxuduqdan sonra suallarımıza keçid alacam. Üzüm sevərlər, təhlükəsizliyiniz üçün heç risk etmirsiniz. Rahatlıq və pulunuzu itirmək ən böyük qorxunuzdur. Dəyişməyə müqavimət göstərmək yerinə işin yaxşı tərəflərini düşünün, hər şey sandığınızdan yaxşı gedəcək. Deməli, xurmaysa, sizə veriləcək ən böyük cəza danışmadan bir dəqiqə keçirməkdir. Zəhniniz eyni anda bir çox düşüncə ilə doludur. Arada susmağa da çalışın, bu sizin xeyriniz olacaq. Keçək əsas məsələyə, Leyla xanım, sizə çox suallarımız var. Ona görə heç bir dəqiqə vaxt itirmədən keçid alaq, amma ilk öncə bunu da soruşacağım. Salatım necə alınıb, desertim? Çox maraqlıdır, çox maraqlıdır və profesionallığa yaxındır, deyim. Oy, təşəkkür edirəm, çox sağ olun. Leyla xanım, deməli, aktual məsələlərdən biri olan ilk öncə gəlin GMO-dan söhbət açaq. Bu barədə bizə ətraflı məlumatlandırın, sonra digər suallarımı da ünvanlayaram. GMO nədir? Yəni, modifikasiya olunmuş qidalar qrupuna aid olunur. Bu tək meyvələr deyil, tərəvəzlərdir və s. Yəni, nədir?
genofondu değişilir, geni değişilir. Onlara müəyyən hormon preparatlar yerdilir, yəni tez yetişsin, tez böyünsün. Hansı ki hər bir meyvə də canlı bir törəmələrdir. Hər birinin özünün normal böyümə temperaturası olmalıdır, böyümə vaxtı olmalıdır. Amma süni bir vasitələrlə, müdaxilələrlə əlbəttə ki onlar daha tez yetişirlər, daha tez böyünürlər və normal olacaq maddələr tərkibində olmur. Və sonra biz əlbəttə ki bu qidalar qəbul edəndə həmin maddələri almamış oluruq. Məhz bu baxımdan çox təhlükəlidir həmin modifikasiya olunmuş qidalar qrupu. Bunlardan çalışmalıyıq tamamilə qaçaq, yəni məlumatlanaq. Biz meyvə alarkən, tərəvəz alarkən, hətta quru meyvələr alarkən öyrənək, soruşaq ki, bu bizim ölkənin yetişdirdiyi meyvələrdir tərəvəzdir, yoxsa haradansa gəlir və gətirilmə vaxtı nə qədərdir? Əlbəttə ki, çox təbii olardı insanların yaşadığı mühitə uyğun qidaların qəbul olunması. Çox sağ olun, çox dolğun cavabı idi. İndi istəyərdim ki, heç intizarda qoymayaq, çəki atmaq istəyən və çəki almaq istəyən xanımlarımızı. Məhz meyvəni sevənlər var, lakin onun şəkərindən qorxu imtina edənlər də az deyil. İstəyərdim ki, ümumiyyətlə, onun sağlamlığımız üçün, kilomuz üçün olan önəmindən danışaq. Bəli, tamamilə doğrudur. Ümumiyyətlə, meyvələr karbohidratlar qrupuna daxildir, amma karbohidratların da sağlığı deyəcək bölümü var. Yəni, karbohidratlar qrupu bölünür, monosaxaridlər, disaxaridlər və polisaxaridlər. Meyvələr çox xoşbəxtlikdən burasındadır ki, monosaxaridlər qrupuna aiddir. Yəni, bizə şəkəri ötürsə də sağlıqlı formada ötürür, fruktoza şəklində ötürür və burada da əlbəttə ki, meyvələrin içərisində də bir qrup ayıracaq, burada da bölünür. Şirini meyvələr bir ayrıdır, yəni ki, şiriniyyatı daha çox olan meyvələr. Bunlara biz müəyyən limit qoyuruq, yəni intensivliyini haradasa azalırıq. Bir də şirin olmayan meyvələr. Məsələn, daha çox vitamin C ilə zəngin olan meyvələr qrupuna hansılar aiddir? Siz özləyək ki, bəli, citrus meyvələr. Nədən bu daha çox aktualdır? İnsanlar arıqlamaq istərkən və yaxud hansısa pəhriz proqramında daha çox aktuallıq təşkil edilməz citrus meyvələri. Çünki tərkibində vitamin C-nin konsentrasiyası çoxdur. Orqanizmdə L-karnitin deyilən bir maddə sintez olunur normada. Həmin vitamin C L-karnitinin katalizator rolu oynayaraq onun sintezini biraz da sürətləndirir ki, yəni o yağ depolarının parçalandıqdan sonra onu ateş şəklində, yəni enerji şəklində bizim istifadə etməmizə xidmət edir. Amma qaldı şirin meyvələrdə özünə məxsus şəkildə müəyyən çox müsbət maddələri ötürür orqanizmaya. Məsələn, bananın haqqında danışsaq, şirin meyvədir. Bunu müəyyən pəhriz proqramlarında biz kənara qoyuruq, arıqlanmaq üçün arıqlanmamıza mane ola bilər. Amma yaxşı bir xüsusiyyəti var ki, bananın tərkibində xoşbəxtlik hormonu saydığımız serotonin miqdarı çox yüksəkdir. Və mən eşitdim, siz bananı çox sevirsiniz. Çox sevir. Demək ki, siz buna görə də bu qədər pozitivsiniz. Serotonin hormonu kifayət qədər təbii şəkildə alırsınız. Təşəkkürlər, banan. Qaldıq burada, məsələn, görsək, üzümdə şirin meyvələr qrupuna aiddir. Banan və armudu görürəm. Bu hər üçüncüsü tərkibində dual şirinisini, yəni fruktoza şəklində şirinisini daha çox kompensasiya edib. Fruktoza da sağlıqlı olsa da, yəni monosaxarid qrupu aid olsa da, onun da normadan artığı, əlbəttə ki, bizim qlukozamızı depolaya bilər ki, buna da deyilir glikogen ehtiyatı şəklində toplanmış qlukoza, yəni bu sonda yağ toxumasına çevrilə bilər. Məhz bu baxımdan axşamlar meyvənin qəbul olunması biraz düzgün deyildir. O zaman mən düz edirəm ki, axşamlar meyvə qəbul etməməyə çalışam. Amma lakin axşam, məsəl üçün, 3 armud yemişəm ardıcıl olaraq, çünki çox şirin bir şey istirdim və armud əlimdə var idi. Amma mən təqribi düşünürəm ki, siz şirin meyvanı qəbul etsəz də karbohidratı bir şəkildə alırsınız, digər karbohidrat qrupunu yəqin ki, qəbul etmirsiniz. Məsələn, çörək, kartof və s. Bunu axşam etmirsiniz. Gözəl, çünki o vücuddan göstərir. Təşəkkür edirəm. Çox gözəl, istəyərdim ki, qısaca qurudulmuş meyvələr haqqında sizdən məlumat alım. Çünki meyvələr qurudularkən daha da şəkərli bir hala almış olur. Elədir, yoxsa yox? Demək, qurudulmuş meyvə bölümü mənim daha çox sevdiyim bir hissədir. Nədən? Çünki bu çox gözəl alternativadır. Çayla, hansısa mayələrlə biz rafinə olunmuş karbohidrat qrupunu qəbul etməyək. Yəni, rafinə olunmuş dediklərim nədir? Hansı şirniyyatlar, marmeladlar, şokoladlar, konfetlər və s. Yəni ki, qurudulmuş meyvə çox gözəl alternativadır məhz o hissədə. Bir də quru meyvələr içərisində, məsələn, toxunacağım çox gözəl qara gavalı meyvəsinin qurudulmuşdur. Burada bizim təbii formamız var, amma onun qurudulmuşu daha sağlıqlıdır. Nədən? Mən istifadə edirəm, hətta çayla istifadə edirəm. Çox gözəl, çox gözəl. Sizdə bilinir ki, siz çox məqamları normal edirsiniz vücudunuzda və hər parametr yerindədir. Demək, qara gavalı digər meyvələrlə müqayisədə qurudulmuşu daha çox qida lifləri deyilən bir maddəni orqanizma ötürmüş olur. Qida lifi nədir? Təsəvvür edin, gün ərzində bizim daha çox
alınması lazım olan maddedir ki her gün 30 gram qədər biz qida lifini almasaq, bağırsaqların fəaliyyəti demək olar ki, iflic vəziyyətdə qalmış olar. Və biz bəli, bəli. Və biz qida lifini hardan alırıq? Ya təmiz təzə meyvədən alacağıq, ya tərəvəzdən alacağıq. Daha çox şəkildə isə əlbəttə ki, quru meyvələrdən alacağıq. Leyla xanım, çox əla məlumatlar verirsiniz. Təbii ki, də yenə suallarım olacaq, lakin elə meyvələrin qurudulmasından danışmışkən istərdim ki, Mak Şəfiqənin süjetini təqdim edim, çünki çox yerinə düşər. Gəlin baxaq görək meyvələr necə qurudulur. Hər mövsümün öz gözəlliyi olduğu kimi özünə məxsus meyvələri də olur. Bildiyimiz kimi meyvələr sağlamlıq üçün çox faydalıdır. Söhbət yalnız mövsüm meyvələrindən getmir. Zamanında çox olan meyvələri toplayıb qurudaraq növbəti fəsillərdə də istifadə etmək olar. Meyvə qurudulduqdan sonra əvvəlki ağırlığını itirir. Onun artıq yararsız olduğunu düşünməyin. Belə ki, yaş meyvənin tərkibinin 80-90%-ni su təşkil edir. Qurudulduqdan sonra isə suyun cəmi 10-20% qalır. Bu prosesin sonunda meyvənin dadı sərtləşir və pəhriz saxlayanların ideal qidasına çevrilir. Onu da qeyd edək ki, meyvə qurudulduqda tərkibində S vitaminindən başqa bütün vitaminləri qoruyub saxlayır. Bu məlumatlardan sonra meyvə qurutmaq fikrinə düşsəniz, əmin olun ki, bu iş çox sadədir. Öncədən yuyulan meyvələri duzlu suya salın. Bu proses mikrobları öldürür və meyvəni çürüməyə qoymur. Daha sonra isə onu açıq havada, günün altında və ya sobada qurutmaq mümkündür. Bu prosesin nə qədər uğurlu alınması isə sizin məharətinizdən asılıdır. Qurudulmuş meyvələrdən danışdıq. Leyla xanımla söhbətimizi davam edə bilərik. Leyla xanım, belə bir sualım da olacaq. Son zamanlar dieta növlərinin əksəriyyətində meyvələr qadağa olunur və heç bir şəkildə qəbul olmasına icazə verilmir və hər kəsə demək olar ki, dietanı icra edənlər buna riayət edirlər. Doğrudan da meyvənin kilo aldırdığına inanırlar. Bu doğrudan belədir. Mənə gəlir, bu çox təhlükəlidir. Təhlükəlidir, tamamilə doğrudur. Hər bir məqamda individual yanaşma ən düzgün tərəfidir. Orqanizmin bütün maddələrə ehtiyacı var. Biz buna deyirik, balanslaşmış qida şəklində almalıyıq. Təsəvvür edin, meyvələrdən daha çox maddələr, mikroelementlər, minerallar, vitaminlər alırıq və biz buna bir stop deymişik. Dayanıq, o maddələr daxil olmur orqanizmə və alternativası yoxdur, hansı şəkildə daxil olacaq. Bu çox təhlükəlidir. Sadəcə bunun çox böyük xırdalıqlar var. Bayaq söylədiyim kimi, meyvənin glikogen ehtiyatı şəklində toplaya biləcəyi yağ toxuması qorxulu ola bilər. Buna görə biz sadəcə axşam saatlarında bunu qəbul etməyəcəyik. Çünki bu da əvvəllər yaradılmış bir stereotipin sanki paradoksal bir məqamıdır. Əvvəllər daha çox hər kəs sanki axşamlar meyvə yedir və düşünürlər ki, varıqlanacaq. Amma indi bu qənaətə gəliblər ki, ümumiyyətlə meyvə yeməyə meyvə həm də kökəldir. Amma içəridə qızıl ortalığı tapmaq lazımdır. Ümumiyyətlə meyvə yeyilər, amma dozasında və qədərində. İfratı çox təhlükəlidir. Bəli, o baxımdan məsələn normal, deyək ki, orqanizmini tanıyan bir insan üçün normalda 2-3 ədəd tövsiyə olunur. Orta ölçüdə, məsələn, deyək ki, bir orta böy ölçüdə alma 80 qram edirsə, onun da 50 kilokaloriya yaxın dəyər verir. Bunun biz 2-3 ədədini ötürəcəyik, sanki 100-150 kilokaloriyini ancaq almadan ala bilərik. Digər alternativanı biz qoyuruq digər meyvələrdən almağa. Çünki alma, məsələn, yaşıl rəngində olan alma xlorofil maddəsinə ötürür, amma digər rəngli meyvələr, Hər rəng ayrı-ayrılı bir maddəni ötürür. Təsəvvür edin. Məsələn, qırmızı rəngdə olacaq bir, məsələn, deyək ki, narımız çox yüksək şəkildə bizə glikogen maddəsini ötürür. Ki, bu da hüceyrələrin təzələnməsində, ümumiyyətlə, gözün görmə funksiyasının yüksəlməsində və s. rol oynayır. Sarı rəng maddə, məsələn, burada biz portağaldan deyə bilərik, greyfurtdan deyə bilərik, limonun özündən var, o da lüteyn maddəsini ötürür. Amma digər yaxşıl rəngli tərəvəzlər isə xlorofil maddəsini ötürür. Və hər üç maddəyə ehtiyacı var orqanizmanın. Hətta
niyatin maddesinde ötürən, o da daha çok ağ renkte olanlardır. Ağ almada biraz o dozası var, turpta var vesaire var ki, gündelik biz bu maddeleri de orqanizma almalıyıq. İndi insanlar bilmediği şekilde ama meyveden kabul ederken özünü sanki xoşbəxt hissedirdi. Neden? Çünkü o madde orqanizma daxil olur. İndi bir de təsəvvür edin, biz stop demişik, ümumiyyətlə daxil olunur meyveler ve glukoza hansı şekilde daxil olacak? Hansı şeker şeklinde mi? Rafin olmuş karbohidrat şeklinde mi? O daha təhlükəlidir, patologiya verir orqanizma. Bu isə dozasında olarsa heç bir təhlükəli məqam yaratmır. Hamısı yanlış məlumatların nəticəsində olan şeylərdir bunlar. Leyla xanım, belə bir sual da verəcəm. Daha doğrusu, keçən mövsüm bizim verilişimizdə iştirak edərkən biz arıqlamaqdan danışdıq. Kökəlməyə də toxunduq, lakin kökəlmək istəyənlər şikayət etdilər ki, bizim haqqımıza nədənsə az danışmışsınız. Elə meyveye toxunmuşkən, kökəlmək istəyənlər üçün də istəyərdim bir belə resept versəniz, tam yerinə düşər bu məqamda. Məsələn, hal-hazırda siz hazırlamısınız, elə onun üzərindən danışa bilərəm. Burada deyək ki, siz danışa-danışa mən artıq bunu tamamlayım. Burada məsələn, yoğurt əlavə olunur. Bunu biz ev şəklində də elə bilərik. Çox turş olmayan bir qatıq növünü götürürük. Ora isə şirin meyvəni deyil, sitrus meyvələrini doğrasaq daha yaxşı olardı. Və kəpəyi də yerində vurmuşsunuz. Əgər şirin meyvə olacaqsa, kökəlmək istəyənlər üçün resepti fikir verin. Aha. Yox, sitrus meyvəsi olacaqsa arıqlamaq istəyənlər üçün resepti. Çox yəni, çox xırda bir məqam dəyişikliyi var, amma tərkibinə görə hər ikisinə xidmət edir. O zaman bu deserti kökəlmək istəyənlərə həsr edirik. Kökəlmək, çünki tərkibində ərik var, şaftalı var və banan var. Üzüm də qoydunuz. Bir də səhv etmirəmsə bu kəpək buğdadan ibarətdirsə, tamam, bir də yoğurtumuz da şirin oxşuyur. Bəli, bəli, bu kökəlmək istəyənlər bütün günü bunu yiyib kökəlməyəcəklər, aydın məsələdir. Meyvə deserti bölümündə məhz bunu çox gözəl şəkildə istifadə edəcək, məhz arıq insanlar ki, kökəlsinlər. Kökəlsinlər, çox gözəl. Təşəkkür edirəm məsləhətləriniz üçün. Təbii ki, suallarım davam edəcək, lakin axı söz vermişdim, mən meyvələrlə bağlı xarakterləri səsləndirməyə davam edeyim. Üç meyvəni də oxuduqdan sonra bir sualımı daha ünvanlayacağım. Nardan oxumaq istəyərdim. Narı sevənlər insanları dostlarım və başqaları olaraq ikiyə ayırmayın. Keçmişi bağışlamanın və duyğuları bir tərəfə atıb gerçəkləri qəbul etmənin tam zamanıdır. Əncir sevərlər elə tam mövsümünə düşdü məncə. Həyatdan keyf almaq əsas məqsədinizdir. Hər nə bahasına olursa olsun, hər mühitdə maraq mərkəzi olmalısınız. Etdiyiniz hər işə əyləncə qatın, möcüzələrin reallaşdığını görəcəksiniz. Albalı sevərlər heç də az deyil mənim fikrimcə. Bunu qəbul edin. Ağlınızdakı bütün işləri mükəmməl olaraq bitirməyə ömrünüz çatmaz. Hər problemi həll etməyə çalışmaq həzm sisteminizə zərər verə bilər. İşə plan qurmadan yaşamaqla başlayın. Təşəkkürlər Arzu xanım redaktorumuz. Bu məlumatları bizim üçün ayırdığı üçün. Leyla xanım, suallarıma davam edirəm. Çox dəb halına almış detoks var. İstərdim ki, detokslardan danışaq. Məlumatı olmayanlar da var. Məlumatı olub yanlış hərəkət edənlər də var. Onlara tövsiyələriniz və məsləhətləriniz. Hətta resept belə verə bilərəm. Təşəkkürlər, super. Ümumiyyətlə, detoks proqramı nədir? Təmizləmə proqramıdır. Bütün hansı məqamlarda baxsaq, hər bir, hətta cihazlar belə istirahat edir, düzdürmü? Bəli, bəli. Demək ki, canlı varlıq olan insanın da orqanizmasının daxilində ayrı-ayrılıqda bütün orqanları istirahat eləməlidir. Biz bunu detoks proqramı şəklində edirik. Yəni, həm istirahat edəcək, həm də illərlə topladığı toksinləri, şlankları bir şəkildə azad edəcək orqanizmadan. Bunu isə tamamilə ac qalaraq etmir, yiyərək edir. Məhz bu baxımdan, biz deyək ki, bu çox gözəl ki, almadan var burada və almadan danışırdıq, alma meyvəsindən barəyə bir detoks deyə bilərəm. Deyək ki, götürürük, məsələn, bu belə rəngdə olan, məhz bu alma növündən, yəni fresko alma növüdür, ki, təbii ki, bu yəni öz ölkəmizə yetişir. Bu alma niyə qaralıb belə? Çox gözəl ki, qaralıb. Demək ki, dəmiri çox da tərkibində. Bu yaxşı. Maqlabimizə bir şəkildə xidmət edəcək. Bu çox gözəl. Ümumiyyətlə, almanın, mən təfsir edərdim, məsələn, meyvəni yiyərkən insanlar doğruyu bilməsinlər. Daha çox çeyniyib, dişliyib yiyisinlər. Nədən? Çünki bəli, dəmir, metanla, bıçaqla təmasa keçərkən 70-80% vitaminlər məhv olur tamamilə. Deyək ki, biz götürəcəyik bu alma növündən 1 kilogram, haradasa 5-6 ədəd edir. Bunu bir günümüzü ayırırıq, elə bir gün ki, o günü sanki relaks etməyə hazırıq. Yəni, işimiz çox yoxdur, eş şəraitində rahat istirahat edə bilərik. Bunun üçün onu yuyub, qurudulub, təmizlədikdən sonra bir sobaya qoyuruq 5-6 ədəd almanı. Bütöv şəkildə? Bütöv şəkildə. Aha. Bişir.
Ve bunu tövsiye edirəm, ümumiyyətlə, glukozanın normasını insanlar herkes öz üzerinde yoxlasa çok yaxşı olardı. Glukozanın normasını bilen insanlar, eğer bilirlər ki, mənimdə yükseklik var, həmin insanlar pişmiş almanın üzerine yarım çay kaşığı darçın tozu da əlavə edəcəklər. Buradan alınır çok güzel meyve diserti. Yani bunu her iki saatten bir pişmiş almanı yiyecek üzerinde darçın tozu əlavə olunmuş. Ve üstünden de yarım saat geçende, mesela diye ki 8'de alma kabul edip 8:30'da ise bir stakan hacminde alma soku içecek. Ben bayağı söyledim ki almanın bile dozası var ama bu detox programında şamil olmuyor. Gün ərzində sadece alma yeyilir. Bəli, çünkü çiğ alma değil. Gün ərzində çiğ alma yeyilirse daha çok yüklenmeye, kalorini toplamaya xidmət edəcək. Məhz bu baxımdan pişirmişik detox programı kimi de toksinleri organizmdan qovur. Çok sağ olun Leyla Hanım. Doğrudan da, qızıldan da değerli vaxtınızı bizim için ayırdınız. Qızıldan da değerli məsləhətlər verdiniz. Çok sağ olun. İnanılmaz güzel bir gün alındı sizinle. Çok sağ olun geldiğiniz için. Növbət dəfə yenə gözləyəcəyik. İnşallah. Mən də təşəkkür edirəm. Sizlərin simasına, bütün gənclərimizə tövsiyə edirəm ki, kifayət qədər məlumatlansınlar. Çünki sağlamlığımız birinci qidalamamızdan başlayır. Düzgün qidalamamızdan başlayır. Bu da son nöqtə oldu. Çok sağ olun. Regionda və Azərbaycanda ilk dəfə. Azərbaycanın milli müdafiə sahəsində güc və qüdrətinin böyük paradına çevrilən 1-ci Azərbaycan Beynəlxalq Müdafiə Sənayesi ADEX 2014 sərgisi başladı. Azərbaycan Respublikası Müdafiə Sənayesi Nazirliyi və Azərbaycan Respublikası Müdafiə Nazirliyinin təşəbbüsü, İTEKA Kaspiyan və Kaspiyan Event Organizə şirkətlərinin təşkilatçılığı ilə baş tutan ADEX 2014 sərgisinin keçirilmə ideyası son illər müdafiə sənayesi sayəsində əldə olunan uğurlarla sıx bağlıdır. 22 ölkədən rəsmi heyət qatıldı bugün sərginin açılış mərasiminə. Azərbaycan Respublikasının prezidenti baxış keçirdi bu sərgiyə və şirkətlər baxmayaraq ki bir gündür işləyirlər sərgidə, çox məmnundurlar və ümid edirəm ki bu sərgi artıq ənənəvi olaraq daimi şəkildə keçiriləcək. Hazırda Azərbaycanda 900 adlı müxtəlif hərbi təyinatlı məhsul, o cümlədən bütün növ döyüş sursatı, müxtəlif texnika və silahlar istehsal edilir. Təsadüfü deyil ki, Azərbaycan qatıldığı ilk belə sərgidə 27 adlı məmulatla təmsil olunurdusa, ADEX 2014-də nə az nə çox, 168 adlı məmulat sərgilədi. Dünyanın 34 ölkəsindən 200 şirkət və 22 rəsmi nümayəndə heyətinin iştirak etdiyi sərgidə Azərbaycan, Türkiyə, Polşa, İsrail və Belarus öz irmiqyaslı ekspozisiyaları ilə fərqləndi. Azərbaycanda ilk dəfə böyle bir savunma sanayi fuarı yapılıyor. Fakat ilk dəfə olmasına rağmen çok başarılı olduğunu gördüm. Çok memnun olduk. Buraya gelmekten de çok memnunuz. Burada yaklaşık olarak 15-16 farklı roket ve füzeyi sergiliyoruz. ADEX 2014 sergisi ülkemizde hərbi sanayinin inkişafına təkan verməklə yanaşı, həm ölkəmizin milli hərbi potensialını göstərmək, həm də beynəlxalq əməkdaşlıq üçün mötəbər bir vasit oldu. Efirimiz tam sürətlə davam edir. 3 meyvə daha oxuyacağım. Sonra isə çox gözəl bir qonağımız olacaq. Seçilmiş meyvələr portağal, heyva və armuddur. Dünəndən bugünə düz 4 armud yemişəm. Ümid edirəm ki, daha yemeyeceğim. Portağal sevərlər, məni diqqətlə dinleyin. Hər kəsi məmnun etmək ən böyük məqsədinizdir. Hər səhər aynaya baxıb ən azı 2 gözəl cəhətinizi kəşf edin və sonra özünüzə səni sevirəm deyin. Aha, unutmayın, hayatınızın mərkəzində siz varsınız. Necə də özünüzdən razısınız, portağal sevərlər? Heyva, paylaşmaq sizin üçün hayatın məqsədidir. Amma qarşıdan eyni təşəbbüsü görməsəz, məyus olursunuz. Sevdiklərinizin yalnız sizə aid olmaqlarını anlamağa çalışın. Armud sevərlər, bu deyəsən həm də mənə aiddir. Sevinciniz və səyyah ruhunuz yerə göyə sığmır. Aha, məhdudlaşdırılmaq və səbr etmək sizə görə deyil. Tutarlı bir kariyeranın yolu proyekt əsasında çalışmaqdan geçir. Wow, alma və armud, ikisi də mənə aid oldu ki.
Ne de olsa Almarumu severlerdenim ben de. Neyse, gözletmeden qonağımızı dəvət etmək istəyirəm. Çünkü maraqlı qonağımız var. Qarşılayaq meyvə dekoru üzrə dizayner Kənil xanım. Buyurun Kənil xanım. Kənil xanım, hoş gəlmişsiniz studiyamıza. Çox zərif xanımsınız. Keyfinizi soruşmaq istəyərdim. Təşəkkür edirəm. İlk öncə tamaşaçılarımızı da salamlayıram. Super. Keyfim sizin kimi insanların arasında super. Təşəkkür edirik. Biz de sizi görməyimizə çox super olduq. Mən istərdim ki, dərhal suallarıma keçid alım. Ümumiyyətlə, dizaynerliyin sahələri müxtəlifdir. Nəyə görə məhz meyvə dizaynerliyini seçdiniz? Çünki biz bu işe başlayanda heç kim bu işlə məşğul olmurdu. Bu biznes cəhətdən, yəni digərlərindən fərqlənirdi. Həm də istədiyi insanlara faydalı bir şey verir. Yəni meyvə bildiyimiz kimi hamı stolun üstünə belə qoyur, yəni qabın içində, amma bu bir fərqli bir şeydir. Hətta meyvə yeməyən insan belə bu cür çələng görəndə yemək istəyir meyvəni. Aha. İlk olaraq işe başlayanda necə bir meyvə dekorundan başladınız? Məsələn, mənə maraqlıdır. Hal-hazırda 48 çeşiddə yığırıq. Yəni istənilən formada yığmaq olar. Kataloqda 48 çeşid var. İlk öncə yığanda mən burada gördüyünüz kimi bunlar ananasdır, bunlar gül formasında eləmişik. Hətta bizdə var uşaqlar üçün ayı formasında, kəpənək formasında. Meyvəni sevməyən uşaqlar üçün. Bəli, meyvəni sevməyən, hətta mən özüm meyvəni sevmirəm. Bəyək diyetoloqumuz danışdı arıqlamaq meyvə ilə. Mən özüm meyvəni sevmirəm, amma arıqlamaq üçün məcbur idim və meyvəni bu şəkildə yığdırırdım. Qoyurdum. İstər-istəməz ora-bura keçəndə cəlb eləyir insanı. Hər dəfə bir dənə, iki dənə adam yiyir və arıqlamağa da çox böyük yəni, təsir göstərir. Ən əsas da greyfrut. Çox müştərilərimiz bizdə deyirlər ki, greyfrut vurmayın, acıdadır. Amma buradan da tamaşaçılar nəzərinə çatdırmaq istəyirəm ki, ən xeyirlisi greyfrutdur. Mən çox sevirəm greyfrut. Arıqlamağı da çox xeyir eləyir. Mən greyfrutla ən çox arıqlamışam. 68 kilodan hal-hazırda 54 kiloyam. Elə onu soruşacaqdım ki, soruşmaq ayıb olmasın. Neçə kilo arıqladınız? Düz 14 kilo. İdmanla məşğul olursunuz? Bəli, kimboksla məşğulam. Amma peşəkar deyil də, həvəskar kimboksla. Sırf arıqlamaq üçün kilonuzu qorumaq üçün? Yox, sədəcə olaraq sevirəm bu idman növünü, ona görə məşğul oluram. İdmanla məşğul olduqda, yəni bir 3 aydır bu tətilə görə dayandırmışdım. Mən dayandırdığımda hiss elədim ki, məndə ucu olur kökəlmə hiss olunur, özüm-özümdə hiss elərim. İdman da təbii ki, insan kalori itirir idman elədiyi də, o da bir köməkli idi arıqlamaq üçün. Hər halda zərif və gözəl xanımsız, özünüzü müdafiə etməyə də ehtiyacınız var. Heç kimboks fərqlərindən istifadə etməyə məcburiyyətində qalmışsınız, Kənil xanım? Yox. Qalmamışsınız? Heç. Hələ ki, belə bir şeylə üzləşməmişəm. Üzləşməmişsiniz. Daha çox sizə kimlər müraciət edir və hansı mərasimlər üçün daha çox siparişlər qəbul edir? Yəni, bu meyvə çələngi elə bir şeydir ki, uşaq anadan olanda aparırlar. Ad günlərində daha çox aparırlar. Özəl günlərdə, bayram günlərdə. Bəli, nişanlarda. İndi hətta belə bir dəb olub ki, keçmişdə bütöv meyvələrdən aparardılar. Nişana, toya, nübarlıq filan belə bir şeylər vardı. Bütöv meyvələrdən aparardılar, amma indi hamısı doğranmış meyvələrdən. Bu da onu göstərir ki, gözəlliyinə görə. Təbii ki, bizim meyvələr 48 saat qala bilir, 2 gün. Digər meyvələr saxlamaq olur. Amma görünüş baxımından, gözəllik baxımından bu daha gözəl olduğuna üstünlük verirlər insanlar belə bir meyvələrə. 48 saat qeyd etdiniz ki, saxlayırsınız. Hansı şəraitdə saxlayırsınız və onun təbiiliyini qorunmaq üçün nəsə vasitələr? Təbiiliyini qorunmağa heç bir, yəni bizdə çox sual olunur ki, ona nə vurursa heç bir şey vurulmur. Sadəcə olaraq, xüsusi salafanda saxlanılır o, hava keçirmir içinə. Təbii ki, soyducuda saxlanılır. İsti şəraitdə almalar qaralacaq. Siz bəyək doğradıqda mən baxdım, alma tez qaralır. O, ondandır ki, açıq havadadır, onun üçün tez qaralır. Bir də soyuq şəkildə saxlamaq lazımdır onu. Kənil xanım, sizə işlərinizdə uğurlar arzulayırıq. Hər zaman sipərişləriniz bol olsun deyirik və çox sağ olun gəldiyiniz üçün. Çox sağ olun, minnətdarıq bizdə.
Hey, ərik sevərlər, ekrana daha yaxın əyləşin, çünki sizin xarakterinizdən danışacağım. Əgər əriyi çox sevirsinizsə, deməli siz uğurlu birisiniz, etibarınızı qorumaq adına idarəni əldən buraxmır, təmkinli, amma sistemli addımlar ataraq həmişə zirvəyə doğru çıxırsınız. Hər məsuliyyəti üzərinizə götürməməyi öyrənin. Şaftalı sevərlər, ən böyük qorxunuz sadəlikdir. Qarşınızdakıların fikirlərinə qulaq asın. Məntiqinizi bir kənara buraxaraq rahatlamaq üçün arada bir dərindən nəfəs alın. Gavalı sevərlər, yaradıcı və mehribansınız, amma bir az da detallara fikir verin. Həddini artıq yemək, sigaret çəkmək, televiziya seyretmək, yatmaq kimi asılılıqlar sizə zərər verə bilər. Ən yaxşı siz qavalını heç sevməyin, çünki pasiv bir olacaqsınız. Nə? Efir vaxtımı sona çatır? Ola bilməz. Axı, mən elə bilirdim, elə növbəti bir qonaq təqdim edəcəm. Nəysə, sağolaşmaq deyirsinizsə, sağolaşaq da. Bugün isə bu qədər. Hələlik, görüşəlik!